kanalıma abunə olmağı və zəng işarəsinə basmağı unutmayın. Grammar in Use-dan do, make, have, get felsləri barədə öyrənirik. 56, 57, 58-ci görənlərdir. 56-da get felindən başlayaq. Get-dən sonra noun gəlir, yəni isim. Mənası da receive, yəni əldə etmək, qəbul etmək, buy, almaq, yəni pool-la find-dəki nəsə tapmaq. You don't have something ə yəni nəyinsə yoxdur tutaq ki. Sonra you get it, onu əldə edirsən və bundan sonra you have it, bu artıq səndə var. I got an email, mən bir email aldım. Where did you get it? Səmlə hardan aldın? It's hard to get a job, iş tapmaq, iş əldə etmək çətindir. There is is Liza here. Liza burdadır. Yes, I'll get her for you. İndi onu sənə taparam, yəni ki, gedib gətirərəm. Also, yəni nəqliyyat vasitələri nə işdənə bilər? Gedə bus, avtobus tutmaq, gedə train, qatar tutmaq, yəni ki, bilet almaq, minib getməyə, gedə taksi, taksi tutmaq. Take on is sinonimdir, yəni nəqliyyat vasitələrindən Did you walk here some road piyada gəldin? No, I got the bus. Mən avtobusla gəldim. Get hungry, acmaq. Get cold, üşümək. Get tired, yorulmaq. Yəni getdən sonra adjective sifət gələ bilər və bunda mənası become, olmaq, çevrilmək. Yəni ki, vəziyyəti dəyişmək mənasındadır. Məsələn, you are not hungry, sən ac değilsən hələ ki. Sonra sən you get hungry. Açmağa başlayırsan, you are hungry. Artıq acsın. If you don't eat, you get hungry. Yemək yeməsən, acırsan. Drink your coffee. Coffee is getting cold. Soyuyur. I'm sorry your mother is ill. Üzrünam, ana xəstələnibdi. I hope she gets better soon. Ümid edirəm tezliklə sağalar. Yağış yağırdı, so we got very wet. Buna görə də biz çox ıslandıq. Həm də ki idi le sözlərlə də olur. Yəni put to ilə get married evləmək, get dressed geyinmək, put your clothes on paltarlarını əyninə almaq, yəni get lost itmək, lose your way yolunu itirmək. Burda da nümunələr veribdi. Nicola and Frank are getting married soon. Bu lər tezliklə evlənəcəklər. I got up and got dressed quickly. Mən qalxdım və tez geyindim. We didn't have a map so we got lost. Bizim xəritəmiz yox idi ona görə biz yolu itirdik. Get to sözündə birləşmələrdən nəzərəmişik çatmaqdır. Get to a place, yəni ki get to-dan sonra məkan vermək lazımdır. Mənası arrive olur. Get to work işə çatmaq. Get to Manchester Manchesterə çatmaq, yəni şəhərə, ölkəyə. Burada oxla göstərir ki get to flan yerə, yəni ki bura gedib çatmaq. Get here buraya gəlmək get there oraya getmək yəni ki there abroad bəzi sözlər var ki, onlar sözünə kimi to qəbul etmirlər. Ona görə də biz heç vaxt getin yanında to vermirik. O itmiş olur orada. Home da sözünü qəbul etmir deyə evə çatmaq get to home demək olmaz. Sadəcə get home olmalıdır. Getin başqa birləşmələri də var. Get in minməkdir. Yəni daha kiçik nəqliyyatlara minmək. Get on böyük nəqliyyatlara minmək. Get out veya get off ise düşməkdir. Get in a car, maşına minmək. Get out of a car, yani maşından düşme. Get on the bus, the train, plane, burada. böyük nəqliyyatlara minmək. Get off ise oradan düşme. Şimdi buradan görürük ki, Çift nəqliyyatlarda get out of verip, Büyük negliyatlarda get off verip Kate got in the car, maşına mindi ve çıkıp getdi. Burda mətndə yazılıb ki, in əvəzinə into da verməyə olar. Sonra a car stopped and the man got out. Maşında yandı və kişi də oradan çıxdı. Maşından düşdü. Yəni burda get out əvəzinə get out of the car da verməyə olar. Yəni uzun formada verməyə olar. We got on the bus and got off in Church Street. Yəni biz get on elədik. Mindi sıdı get off elədik, düşdük. Do make birləşmələri. Do is a general word for actions. Do, yəni ümmi mənadadır, hərəkətləri etmək, yerinə yetirmək mənasında işlənir. What are you doing this evening? Bu axşam nə edirsən? Uh, shall I open the window no, tonight? Okay, I'll do it. Mən pəncərəni açım deyirəm. Yox, sən etmə, mən edərəm. Uh, Sonra Rachel's job is very boring. She does the same thing. Yəni onun işi maraqsızdır. O hər gün eyni işi edir, eyni işi görür. I did a lot of things today. Çox şeylər etdim. What do you do? Ifa, dəsinin mənası, what's your job? Yəni peşən nədir? Nə ilə məşğulsan? Sən nə edirsən yox? İşin nədir deməkdir. What do you do? I work in a bank. Sən nə ilə məşğulsan? Hansı iş görürsən? Mən bankda işləyirəm. Make-in-in mənası isə produce or create. Yaratmək, istehsal etmək. Sanki bu sənin məhsulundur. She's making coffee. Kofe hazırlayır. He has made a cake. O tort hazırlayıb. They make umbrellas. Onlar çətir hazırlayırlar, yəni istehsal edirlər. It was made in China. Bu Çində hazırlanıb. Do you know me? Kimə gəlsə elə. I read a lot yesterday. Mən dünən çox işlər gördüm. I cleaned my room, I wrote some letters. Yəni bunu etdim, o nə etdim, sadalayır. İkinci cümlədə What do you do in your free time? Sən boş vaxtında nə edirsən? Bu isə Jamie, I make clothes. Mən paltarlar tikirəm, hazırlayıram. I make dresses, donlar tikirəm, jacketlər hazırlayıram. Yəni istehsal mənasında. I also make toys həm də oyuncaqlar da hazırlayıram. Deməli burda do ilə ifadəyəndə sadəcə yerinə yetirmək mənasını verir. Make ilə ifadəyəndə isə hazırlayıb ortaya bir məhsul çıxartmaq mənasındadır. Do ilə olan ifadələrə baxaq. Do an exam, do a test. İmtahan vermək, testdən keçmək. Do a course, yəni hansısa bir dərslə məşğul olmaq mənasındadır. Xassə bir kursa getmək onu yerinə yetirmək. Do homework ev tapşırığı etmək. Do housework ev işi görmək. Do somebody a favor. Ya somebody nearest olan şəxs olur. Məsələn, do, do me a favor, mənə bir e, yaxşılıq et, yəni mənim üçün bir iş görərsənmi? Do an ex exercise məşq etmək. Həm də başqa nələr var? To do the shopping, do the washing, do the washing up, do the ironing, do the cooking, etc. Buradan başa düşürük ki, ing feilləri, yəni gerondları və ya ingli isimləri do ilə verməli. Çünki onların hamısı nə isə yerinə yetirmək mənasını daşıyır. Bunlar istesalat mənasını daşımır. Make ifadələri: make a mistake səhv etmək, make an appointment görüş təyin etmək, make a phone call telefon zəng etmək, make a list siyahı tərtib etmək, make a noise səs çıxarmaq, səs etmək, make a bed çarpaynə yığışdırmaq. I'm sorry, I made a mistake. Üzgünəm, səhv etdim. I need to make an appointment. Mən yerə bir görüş təyin edim. I have to make a phone call. Mən yerə bir telefon zəng edim və digər. Həm də ki, başqa aşad nə edir? We say make a film, but take a photo, take a picture. Filmdən söhbət gedirsə, filmi hazırlamaq, filmi çəkmək "make" ilə verilməlidir. Amma şəkil çəkmək rəsm çəkmək teklə olmalıdır. Rəsm çəkmək mənası, yəni fırça ilə yox da aparatla onlar teklə. Məsəl üçün, When was this film made? Was made məchuldadır deyə past perfect-ə düşür. Bu film nə vaxt hazırlanıb? Nə vaxt çəkilib? When was this photo taken? Bu şəkil nə vaxt çəkilib? Elə səkkizdə həftəli barədə danışırıq. Birinci have və have got arasında müqayisə edir. I have something or I have got something. It's mine. Ya yeah, I have the ender, I have got the ender. It's mine. Bu mənim. Kedi, yəni məndə bu var deməkdir. I have a new car və ya I have got a new car. She has, she has got. Do you have? Have they got? Burda nə başa düşürük? Əgər sadə have, has, had istifadə ediriksə, got yoxdursa, onda have havezə cümlədən əsas fel olur və sualda inkarda onun köməyi ilə do, does, did gəlməlidir. Amma have got, has got, had had got olmur da. Have got, has got işlədəndə artıq got orada əsas fel olur. Have-nə has köməkçi olur. Ona görə də sualı inkarı have havez ilə düzəlir. Tom doesn't have. Burada sadəcə have-i deyə inkarı doesn't olub. Amma ikinci tərəfdə özü köməkçidir. Tom hasn't got How much time do you have? How much time have we got? Başqa nə ilə müxtəlif birləşmələr var? Məsələn, I have a headache, a toothache, a pain, yəni ağrım var. Sonra diş ağrısı var, baş ağrısı var, ayağımda ağrı var və bədənin digər yerində. I've got nə ilə ola bilər başqa? I caught a cold, a cough, a sore throat, a temperature, a flu. Yəni soyuqlamışam, öskürəyim var, boğaz ağrısı var, məndə temperaturum var, flu, yəni qripləmişəm. Başqa nümunələr. I had a headache, I have a headache. Baş ağrısı var məndə. I've got a headache. Do you have a cold? Soyuqlamısan? Have you got a cold? Yəni də soyuqlamısan. The past is I had without got. Yəni keçmişdə verəndə yalnız had veririk. Burada artıq got vermək olmaz. Və keçmişdə yalnız had olduğu üçün had əsas fel olur. Onca dırdı sualda da, inkarında da did gəlir. Yəni inkarda I didn't have olur. Sualda isə did you have. She had short hair. Onun qısa saçları var idi. He didn't have any money. Onun pulu yox idi. He didn't have a job. Onun işi yox idi. Did you have enough time? Çifaq qədər vaxtım var idimi? have ifadələri. Have breakfast, have shower, yeməklərlə və ya gündəlik gördüyün işlərin həv vermək olar. Yəni in these expressions bu ifadələrdə have-in mənası it, yemək mənasını verə bilər, drink içmək mənasını verir, take gəblətmək mənasını verər. Bu ifadələrdə qətiyən have got vermək olmaz, sadəcə have vermək olar. Have breakfast səhər yeməyi yemək, yemək. have lunch nahar etmə, have dinner odur nahar etmə have a meal, you may have a sandwich, sandwich may, have a pizza, have a cup of coffee, a glass of milk, have something to drink, have something to eat. Yeməy nəsi etmək və içməyə nəsi etmək. Bax burada da nümunələr veribdi. Bir də aşağıda da ifadələr var ki, we also use have, not have got in these expressions. Aşağıda da o E, gündəlik e, təəbbüdlərimizi yerinə yetirəndə də həvəşlədirik. Have got vermirik. Məsələn, have a bath, have a shower, yəni duş qəbul etmək, have a rest, have a holiday, have a party, istirahət etmək, tətil etmək, partiya etmək, have a nice time, have a good trip, have fun, gözəl vaxt keçirmək, gözəl səyahət keçirmək. Have fun, əylənmək, have a walk, gəzintiyə çıxmaq, have a swim ə üzməyə çıxmaq, have a game, hansısa bir oyuna oynamaq, have a dream, arzulamaq, ə, və ya yoxulamaq, have an accident, hansısa bir hadisə keçirmək, have a baby, ə, uşaq dünyaya gətirmək, have a look, ə, nəyəsə nəzər salmaq və digər nümunələr də verilibdir. I had a shower this morning. Mən bu səhər duş qəbul elədim. Did you have a good time in Tokyo? San, Tokyo-da yaxşı va keçirdin. Can I have a look at your magazine? Olar, bu jurnala baxım. İndi burada deyir ki, ə, əgər bir cümlədə have və ya have got istəsək, mənası dəyişmiş ola bilər. I have a new shower deyəndə yeni duşum var, və ya I have got a new shower yeni duş kabinem var. O deməkdir ki, Ə bir cümlədə ya have ya da have got ikisini də fərqdən, yəni fərqi olmadan işlədə biliriksə, ikisini bir-birinin əvəzində işlədə bilirsiz, sadəcə var və malik olmaq mənasındadır. Yəni quraşdırmışam, varmıdır? Amma ki, əgər biz o cümlədə have-in əvəzinə have got verə bilmiriksə, orada var mənasını vermir. Orda gəblətmək məsələn I have a shower the endə duş qəblədirəm orda artıq duş kabinəsi mənasında deyil gördüyün hərəkət mənasındadır. Duş qəblətmək e, gündəlik gördüyün iş olanda orda got vermək olmaz çünki havein sadəcə bir ifadəsidir, var mənasında deyil. Sonra deyir where is Paul? Paul hardadır? He is having a shower. O duş qəblədir. İndi ing-ni e, görəndə bir şey də yadımıza düşür ki is having, yəni to be + ing bu davamlı zamandır. Have var mənasını bildirəndə, malik olmaq mənasını verəndə, yəni ki, have-nə have got bir-birinə bərabər olanda, onda davamlı zaman vermək olmaz. Amma have yemək içmək və ya gündəlik işləri qəbul etmək yerinə yetirmək mənasını verirsə, onda davamlı zamanda istifadə edilə bilər. Məsələn, we are having breakfast biz hal-hazırda səhər yeməyi yeyirik və ya She is having a drink or hal hazırda nəsə içir davam edəcədir.